Qafqaz Universitetində Nazirlər Kabineti yanında Tərcümə Mərkəzi, Qafqaz Universiteti, Azərbaycan Dillər Universiteti və British Konsulun təşkilatçılığı ilə tərcümə ixtisasının tədrizi, mövcud problemlər və təhlil mövzusunda Respublika Forumu başlayıb. Forumun məqsədi biznes mühitinin daha da yaxşılaşdırılması üçün dil imkanlarının genişləndirilməsidir. Qafqaz Universitetinin prorektoru Niftəli Qocayev dedi ki, forum həm də tərcümə sahəsindəki peşəkarlığın artmasına öz töhfəsini verəcək. Tərcümə mərkəzinin direktoru Afaq Məsud isə ölkəmizdə tərcümə işinin təşkili və tənzimlənməsi ilə bağlı görülən işlərdən, aparılan araşdırmalardan söz açaraq dil və tərcümə sahəsində yaşanan neqativ hallardan danışdı. O, bu sahənin yeni əsaslar və qaydalar üzrə qurulmasının vacibliyinə toxundu. Bildirdi ki, hazırda bu istiqamətdə mühüm addımlar atılır. Gənclərin dil kurslarını cəlb edilməsi üçün də maarifləndirmə işi aparılır. Azərbaycan Dillər Universitetinin rektor vəzifəsini icra edən Dünyamin Yunusov, British Council-ın direktoru Elizabeth White, Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunun direktoru Möhsün Nağsoylu və digər natiqlər çıxış edərək tərcümə ixtisasının mövcud problemlərindən danışdılar. Çıxış edənlər Qafqaz Universitetinin bu sahədə gördüyü işləri yüksək qiymətləndirdilər. Dil və peşə hazırlığı arasında sərhədlərin müəyyən edilməməsi və digər ölkələrin bu sahədə təcrübəsinin öyrənilməsinə ehtiyac olduğu diqqətə çatdırıldı. Forumda müasir tərcümə işinin təkmilləşdirilməsi, gələcəkdə perspektivli sahə kimi inkişafı və problemləri geniş təhlil olundu. Forum tələbələrin və araşdırmaçıların çıxışları ilə davam etdi. Ramin Qurban, Zaur Ağamir, Mehriban Əfəndiyeva xəbərlər.